Birinci Azerbaycan'ın sahada ve diplomatik müstevide hamleleri derinleştikçe ve ağıllı planlamalarla ard arda müeyyen taktiki belə deyək de, hamlelerini hayata geçirdikçe Azerbaycan'ın Qarabağ zaferiyle birlikte beynəlxalq hüquqdan doğan haqlılığı ile birlikte düşündüğümüz zaman mövqeyi stratejik əhmiyyəti, regionda artan stratejik əhmiyyəti ile birlikte düşündüğümüz zaman mövqeyi getdikçe güclənir ve bunu da regionda geosiyasi maraqları olan əksər qütüblər nəzərə almaq, diqqət almaq məcburiyyətindədir. O cümlədən də Rusiya. Biz bilirik ki, bu məsələ birinci, yəni birinci bir məsələnin bir boyutunu təsbit etməkdə fayda var. Ermənistan hətta özünün ümummilli maraqları və məsələlərində yeşil rəyə gələ biləcək müstəqil bir dövlət xarakterinə sahib deyil. Və biz burada zaman-zaman danışmışıq. Katolikosluqdan, daşnak sütundan, siyasi dairələrdən, daha çox Moskvadan, Moskvadakı müəyyən dairələrdən asılı olan revanşist qüvvələrin varlığından da bəhs elədiyimiz zaman Ermənistan müstəqil bir siyasət apara bilmir. Azərbaycan isə bugün regionda sülh istəyir və bunu həyata keçirə biləcək diplomatik, hərbi, iqtisadi, siyasi gücə də sahibdir, iradəyə də sahibdir. Bunu ardıcıl şəkildə həyata keçirir. Azərbaycan yeni dünya nizamı çərçivəsində, bugün dünyada çox ciddi proseslər, mübarizələr, kataklizmlər gedir, qarşı durmalar var. Bu mənada Türkiyə və Türk dünyası ilə də birlikdə götürdüyümüz zaman regionda əhəmiyyəti artan bir ölkədir. Biz baxın, tarixi belə deyək də, bilgilərlə yola çıxaraq biraz daha günümüzü təhlil etməyə çalışdığımız zaman daha fərqli bir mənzərəni görmüş olarak. Məsələn, Sisyanov vaxtıyla Çarlıq Rusiyasının buradakı işğal qüvvətlərinin başındakı şəxs regionu işğal edərkən mərkəzə göndərmiş olduğu raporlarda Qarabağı əslində İranın da qapısı olaraq adlandırır. Qarabağ eyni zamanda Türk dünyasının yüksəlişinin, Türk birliyinin, yəni tarixi, coğrafi belə deyək də, mənzərə ilə birlikdə düşündüyümüz zaman, yəni Zəngəzur dəhlizi ilə birlikdə düşündüyümüz zaman, Zəngəzurla birlikdə düşündüyümüz zaman Türk dünyasının stratejik yüksəlişinin də önəmli belə deyək də, açarlarından birisidir. Bu mənada bu açara erməni qıfılı belə deyək də, vurmağa çalışmışlar, müəyyən stratejik güclər, bölgə ilə bağlı hesabları, plan və proqramları olanlar. Ancaq biz bütün məcrası dəyişdirilmiş çayları öz məcrasına çəkirik. Yüksəldikcə, biz Türkiyənin stratejik önəmi artdıqca, Azərbaycan Cənubi Qafqazın cazibə mərkəzi olduqca və Qarabağ zəfərini də imza atdıqdan sonra bunu da Rusiya nəzərə almaq, diqqətə almaq məcburiyyətindədir. Rusiyanın, baxın, bir demografiyasını təhlil eləmək lazımdır. Rusiyanın qarşı-qarşıya qalmış olduğu sənayesinin durumunu, stratejik problemlərini, bunların hamısı Rusiyanın Türk dünyası ilə, Azərbaycanla ciddi şəkildə nəqliyyat dəhlizləri bağlamında da təhlil etdiyimiz zaman əməkdaşlığa sövq edir. Və Azərbaycanın mövqeyi haqlıdır. Torpaqlarımızı işğaldan azad etmişik. İndi istəyirik ki, Ermənistan ziqzaqlı siyasətindən əl çəksin. Burada əlbəttə xarici dairələrin təsiri də mühüm rol oynayır. Yəni Paşinyan açıqlamalarının, ziddiyyət açıqlamalarının bir səbəbi də onun daxildəki siyasi vəziyyətidir. Yəni kövrək siyasi vəziyyətidir. Ona qarşı problem yaratmağa çalışan qüvvələrin varlığıdır və bunların da bir çox halda xaricdən idarə olunmasıdır. Bütün bu parametrləri birlikdə düşündüyümüz zaman Azərbaycan əslində, bəli, Zahir müəllim də çox doğru qeyd elədi, Rusiya ilə münasibətlərini və bu kontekstdə qlobal sistemin içərisindəki önəmini artırdıqca və Rusiyaya da diktə eləməyə çalışır ki, bizim münaqişədə olduğumuz ölkənin rəhbəri əgər Qarabağ Azərbaycandır müstəvisinə gəlibsə, Rusiyanın sülh məramları da, Rusiyanın siyasi dairələri də, diplomatik dairələri də bunu qəbul etmək məcburiyyətindədirlər və nəhayət Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi çərçivəsində, hansı ki bunu özlər də bəyan edirlər, Putin də Qarabağ Azərbaycanın tərkib hissəsidir deyə açıqlama vermişdi. Bunun tərkib hissəsində oradakı silahlı dəstələr təşkil edilməlidir. Bu mərhələ o mərhələdir və Azərbaycanın suverenliyi bizim münaqişə apardığımız tərəfin də etiraf elədiyi şəkildə Qarabağın bütün kəndlərinə, qəsəbələrinə, şəhər Xankəndi, Xocalı, Xocavəndə də yayılmalıdır, təsis edilməlidir və orada heç bir silahlı qüvvə qalmamalıdır. Reinteqrasiya məsələsinə gəlincə, baxın, bir məqamı da xüsusi olaraq qeyd eləmək lazım. Burada da yenə tarix məsələsi, tarix bilgisi bizə kömək eləyir. Bax, Daşnak sütun kimi qüvvələr, bunlar
daha çok harici himayedarlarının, havadarlarının talimatıyla siyasetinin, stratejisinin bir parçası olarak regionda tarihten bugüne hem Cenubi Kafkas hem Anadolu'da bir siyaset icra edipler. Bakın mesela Yerevan'da Türkiye'de çap olunan Osmanlı demeli hariciyesinin Güney Kafkasya raporları Meltem kitabında abi. da bunun senetlerini ortaya koymuştum. Osmanlı arşiv senetleri esasında. Bakın öz Ermenilerin hansı ki bunların silahlı destelerine yardım edemeyipler. Bunlara haraç vermeden imtina edipler, öldürüpler. Taşnaksutun çok sayıda senetler var. Anadolu'da çeşitleri öldürüpler. Bunların fitne fesat faaliyetlerine Ermeni çeşitlerini öldürüpler ki revaç vermediği için. Dolayısıyla burada bu Taşnaksutun tipli, ondan sonra bu radikal, ultra radikal milliyetçi daireler, Katolikosluk, bunların da bir pozitif faaliyetin varlığını biz görürüz. Yani bunlar öz dahilinde Ermenistan bir hesaplaşmaya gitti. Yani burada elbette Azerbaycan'ın yükselen stratejik değeri ve Rusya'nın da bunu kabul etmesi, Amerika zaten artık kabul edip Brüksel'de de bu ortaya çıktı. Kabul etmesi bunlara ayrı bir yol koymuş. Yani Aydın. ellerindeki bütün kartları bir bir alırız. Ay. Azerbaycan devleti diplomatyası olarak ve regiondaki yaranmış siyasi vaziyeti tescilleyerek. Yani bir nevi kağıza tökme istikametindeki stratejimizi devam edelim.